Hörmətli izləyicilərimiz, Xırdalan şəhəri Abşeron City yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilin daxili ilə sizləri tanış edəcəm. Mənzilin giriş qapısıdır. Mənzilimiz 12-ci mərtəbədə yerləşir. Üstündə mansard var. 2 otaq, ümumi sahəsi 74 kvadrat metrdir. Qaz kupça var, 2 liftli, sərnişin və yük liftləri. Sanitar qovşaq ayrı-ayrıdır. Sonda qiymət deyiləcək. Bura mənzilin yataq otağıdır. Mənzilimiz qanuni 2 otaqdır. Bura mətbəx hissəsidir. Mənzilimiz 12-ci mərtəbədə yerləşir. Üstündə mansard var. Sahəsi 74 kvadrat metrdir. Mətbəxdən və zaldan eyvana çıxış var. Kombi xətləri çəkilib. Bura mətbəx hissəsidir. Bura mənzilin zalıdır. Zaldan da eyvana çıxış var. Mənzilimizin qiyməti 109 min manat təşkil edir. Telefonda qiymət danışılmır. Mənzilə baxandan sonra yerində qiymət danışmaq mümkündür. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz.